eşitirik səni qardaşım. Yəni, bunlar qanalımızı salamlayıram və onun adına baxıcısı kimi çox sağ ol deyirəm, təşəkkür edirəm, çox gözəl yazıb. Əlbəttə, hadisələrini də təsvir edib. Mən onun sonuncu aksiyasında da gördüm, yəni doğrudan da möhtəşəm bir aksiya oldu. Mən arzu edirəm ki, bax, Azərbaycanın mərkəzində olsun, Gürcüstanda olduğu kimi möhtəşəm bir aksiya olsun və biz də sevə-sevə iştirak edib, baxaq. Bir toplum olsun. Yani bir de sualım olacaktı konağımıza. Bu Brüksel görüşünde Azerbaycan tarafı iştirak eləsəydi, sizce o iddialar, Azerbaycan'a karşı esas iddialar aradan kalkardı mı yani?